Herkese salam. Sizinle oyun taktikalarda ve mən Xanlar. Bugün size YouTube'da nece video kötütmək olar, yani nece skasat eləmək olar, bunu size öğreteceğim. Bildiğimiz kimi bu YouTube'da video kötütmək olduqca biraz olduqca yok, biraz çətin işdir. Yani ki bu program da istəyir və yaxud da ki başqa saytlardan pul da istəyir. Yox, bizi indiki elədiyimiz metod, indiki kötütmək metodu heç bir nə program nə də ki pul istəmir. Və sizə yalnız və yalnız iki hərfi yadda saxlamağınız lazımdır. Və bu qədər asandır. Məsələn, hansısa bir YouTube-dan video baxırsınız, onu bəyənirsiniz, istəyirsiniz onu yükləmək. Onun üçün də bizə nə lazımdır? Gördüyünüz kimi, baxın, yuxarıda ssılka var. Məsələn, bax, bu videonun ssılkasıdır. Gördüyünüz kimi, bax. Hə. Bu ssılkanı nə eləmək lazımdır? Üç dənə www nöqtə və sonuna nöqtədən sonra İki dənə s hərfi əlavə eləyirik. Və gördüyünüz kimi əlavə etdi və aşağıda yaşıl rəngdə göyün içində yaşıl rəngdə sayt gəlir və heç bir şey. Yalnız ona daxil olur. Enteri basırıq. Və gördüyünüz kimi bizdə gəldi. Savefrom.net. Və bu saytı gəldi bizə. Və gördüyünüz kimi bu sayt gəldi və bizim də videomuz əlavə olundu bura. Nə edirik? İşi basırıq və buradan hansı formatda istəyirsiniz, məsələn, MP4 720 megapiksel, MP4 360 megapiksel. Biz götürək 720 megapikseli. Və bura basırıq. Artıq vəsio. Aşağıda gördüyünüz kimi bu video yüklənir. Və bu qədər sadə və asandır. Baxdığınız üçün təşəkkürlər. Like-larınızı əsirgəməyin. Kommentlərdə isə kim nəsə başa düşmədisə kommentlərə yaza bilər. Hər kəsə uğurlu günlər. Sağ olun.